Rafael Cəbrailovun milyonluq villası üzə çıxdı. 300 min dollar borca görə 3-cü və 4-cü çağırış Azərbaycan Respublikası Milli Məclisinin deputatının vəsiqəsini girov qoyan Rafael Cəbrailovun dəbdəbəli villası üzə çıxıb. Reaksiya TV Yeni Sabahca istinadən xəbər verir ki, dəyəri milyonlarla manat olan villa keçmiş Teymur Əliyev, indiki Məmməd Araz küçəsində Milyonçular məhəlləsi kimi tanınan ərazidə yerləşir. Rafael Cəbrailovla bağlı başqa maraqlı fakt da var. O deputat olsa da adı seçki siyasında yoxdur. Hər halda Mərkəzi Seçki Komissiyasının internet səhifəsində yerləşdirilən seçici siyasında Rafael Cəbrailovun adı qeyd edilməyib.